90 ve 93. DTS tapşırıqlarını verilən mətnə əsasən deyil, cavablandırın. Bu məsələnin mahiyyəti bundan ibarətdir. Deməli, bir neçə dənə quş növü veribdir. 8 dənə quş adı veribdir. Bunlara 7 dənə qanad ölçüsü veribdir və 7 dənə də çəkilərini veribdir. Hər birinin çəkisini və qanadını təyin etmək lazımdır. Sadəcə olaraq 7 dənə çəki verib, 7 dənə də qanad verib. Bunların içərisindən bir dənəsi, çəkilərin içindən bir dənəsi, yəni iki dənə quşa şamil olunacaq və qanatların içərisindən də bir dənə ölçü, iki dənə quşa şamil olunacaq, sayı etibarından az olduğuna görə. Bunun məlumatları da verib, yetərincə də məlumat var. Qanatların deyə eni ən böyük olan dəvə quşunun çəkisi. Qanatların eni ən böyük olan deyə dəvə quşu, yəni dəvə quşuna verir 3,8 metr, çünki ən böyük ölçümüz budur. Qanadın eni baxımından. Qanadlarının eni 3,2 metr olan kazuara da qanadlarının eni 3,2 metr veririk. 1 sentinerlik çəkisindən çoxdur. Yəni kazuarın deyə çəkisi 1 sentinerdir. 1 sentinerimiz də 100 kiloqramdır. Deməli kazuarın çəkisi 100 kiloqramdır. Həmin bu dəvə quşunun da deyə çəkisi bundan çox imiş. Yəni dəvə quşunun da 80-da 100-dən çox olan bir dənə 120 olur. 120 kiloqram da dəvə quşuna vermiş olur. Çəkiləri 16 kiloqram olan dovdaq və albatrosun. Deməli dovdağın da çəkisi 16 kiloqramdır. Albatrosun da çəkisi 16 kiloqramdır. Deməli biz 16-dan 2 dəfə istifadə eləmiş olduq. Yerdə qalan çəkilərin hər birindən daha bir dəfə istifadə etmiş olacağıq. Qanadların deyə bunların enləri cəmi 6 metrə bərabərdir. Yəni albatrosla dovdağın qanadlarının bir yerdə cəmi enlərinin bir yerdə cəmi qanadlarının 6 metrdir. Amma deyir dovdağın deyə qanadlarının eni albatrosun qanadlarının enindən azdır. Yəni albatrosun qanadlarının eni dovdağın qanadlarının enindən çoxdur. Həm də ki cəmi dedi ki 6-nı verməlidir. İndi bu rəqəmlərin içərisindən 6 verən 2 dənə n var ki, biri 3,2-dir, biri də 2,8-dir. Deməli onda 3,2-ni albatrosa veririk. 2,8 isə dovdağın qanadlarının uzunluğu olur. Çünki bu ikisinin cəmi 6 edir. Buradan da baxmış oluruq ki, 2 dənə 3,2-dən istifadə eləmişik. Deməli ta bir dənə də qanaddan 2 dəfə istifadə elədiyimizə görə yerdə qanadların hamısını bir dənə quşa vermiş olacağıq. Qanadların deyə eni ən az olan qrifin çəkisi. Qrif olan quşun qanadların eni ən azdır. Ən az da 2,5 metrdir. Qanadlarının deyə eni 3 metre olan qutanın. Qutana da 3 metre verəcək qanadlarının eni. Çünki özü deyir şərtdə. Və deyə qanadlarının eni 2,7 metre olan quyquşunun. Quyquşuna da deyə qanadlarının eni 2,7 metre olsun. Baxın, bütün qanadların enlərindən istifadə eləmişik. Bir dənə qalıb 3,1. O da kandarın qanadlarının eni olmuş olur. Bir de buradan bir şərt çıxardacağıq. Deyə qanadlarının eni ən az olan qrifin çəkisi. Bu isimden onu sileyim. Həmin o qrifin çəkisi. Qrif. Çəki baxımından deyə qrif. Qanadların eni 3 metr olan qutanın çəkisindən azdır. Yəni qutan çəki baxımından qrifdən böyükdür. Azdır. Qanadların eni 2,7 metr olan quyquşunun çəkisindən çoxdur. Yəni qrifin çəkisi qutanın çəkisindən azdır, amma quyquşunun çəkisindən çoxdur. Quyquşu. Bir de bize burada malum olmayan kandardır. Bunun da çəkisini bilmirik. İndi ümumi çəkilərə bakmış olsa 100'dən istifadə eləmişik. 120'dən istifadə eləmişik, 16'dan da 2 dəfə istifadə eləmişik. Yerdə qalan çəkilər baxın bunlar 11, 12, 14 və 22. İndi qutan 2 dənə quşdan böyük olduğuna görə ən azı buna çəki olaraq biz ya 14 verəcəyik, yaxud da ki 22 kiloqram verməliyik.
Qrif də bir nəfərdən kiçik, bir nəfərdən böyük olduğuna görə qrifə səki baxımından düşə bilər ya 12, ya 14, ya da 22. Qrif ququşu isə bunların ikisindən kiçik olduğuna görə çəki baxımından ya 11 kiloqram olar, yaxud da ki 12 kiloqram olar. Fondara da bu 4 çəkinin 4-ünü də verə bilərik. Yəni, məsələn, verdiyi şərtə görə deyirik. 11 kiloqram da ola bilər, 12 də ola bilər və ya 14 də ola bilər, 22 də ola bilər. Yəni, bunları mütləq sonra şərtlərdə qeyd edəcək. Tamam, bizə ümumi məsələdən verilən şərtlər bunlar. Deyib, bunlara əsasən biz təyin eləməliyik ki, hansı bir şərti bura artırsa, ümumi bütün quşların çəklərini təyin etmiş olarıq. 90-cı sualda belə bir şey təklif edir. Yəni, bir dəfəli digərini də görək. Ümumi hansı şərti əlavə edək ki, ümumi hamısının çəkisini tapmış olaq. Deməli, burada D variantını seçim edilmiş olacaq. Əgər biz kandarın çəkisini bilmiş olsaq, yəni desək ki, kandarla ququşunu müqayisə eləsək ki, kandarın çəkisi ququşunun çəkisindən azdır, bəli, biz onun hamısını rahatçılıqla çəkilərini çıxarda bilərik. Məsələn, yoxlayaq. Deyək ki, kandarın çəkisini tutaq ki, veribdir 20 və tutaq kandarın çəkisini verib ki, az olsun ququşunun çəkisindən. Yəni, onda kandar olacaqdır burada. Onda kandara ən az çəki qalacaqdır 11. Arıcılıqla kandara ququşuna 12 qalacaqdır. Qrif bundan böyük olduğuna görə 14 və qutan da bundan böyük olduğuna görə 22 düşmüş olacaqdır. Yəni, bir dənə bu şərti artırsaydı, biz hər bir quşunun çəkisini dəqiq təyin etmiş ola bilərdik. 90-cı sualda dedik, D variantı. İndi bu şərtləri silək, 91-ci suala keçid alaq. 91-ci sualda deyir ki, ququşunun çəkisi əgər 12 kiloqramdırsa da, yəni ququşuna 12 kiloqram versək, bu olsa 12 kiloqram. Onda qrif bundan böyükdür, qrifə qalar məcbur 14. Qutan da bundan böyük olduğuna görə qutana da qalar 22. Onda o 11 kiloqram çəki kandara qalmış olar. Yəni bu dediyi şərtlə bu alınır. Deyir, ququşunun çəkisi 12 kiloqram olarsa, çəkisi ən az olan quşun, yəni çəkisi ən az olan quş kandar oldu. Qanadlarının eni deyil nə qədərdir? Kandarın da bilirdi ki, qanadlarının eni 3,1 metr. Doğru cavab B variantı. İndi bu şərtləri də silək. Keçid alaq 92-ci sualımıza. Yəni, ümumi orijinal şərtə müdaxilə eləmir. Bu vəziyyətdə qalsın. Nə deyirsə də, onların üzərində qurmaq olar şimdi. Burada 14 idi, burada da 11 kiloqram idi, bu da 20 kiloqram idi. 22 kiloqram. 92-ci sualda deyir ki, qutanın çəkisi əgər 14 kiloqram olarsa, qanadlarının eni 2,5 metr olan quşun çəkisi nə qədəmdir? Yaxşı, qutanın çəkisi deyir 14 kiloqram olsun. Buna verdik 14. Onda qrifin çəkisi olardı 12. Ququşunun çəkisi də olardı 11. Onda məcburiyyətdən kandara da qalardı 22. Deyib, belə olan halda eni 2,5 metr olan qanadlarının eni quşun çəkisi nə qədəmdir? Yaxşı, qanadların eni 2,5 metr olan qrif idi. Biz də qrifə çəki olaraq nə tapdıq? 12 kiloqram. Deməli, doğru cavabımız E variantı olmuş olardı. Bu da quşun qanadları məsələsi. Digər bir sualımız da var. O da ağacdan qopan yarpaqlardır. Bunu da qeyd edək. D. Ağacdan qopan yarpaqların bir qismi skameyka, bir qismi otların üzərinə, bir qismi isə çayların üzərinə tökülmüşdür. Bura yazaq ağac. Ağacdan üç yerə yarpaq tökülmüşdür. Biri skameykaya. Qeyd eləyək, skameya. Bir qismi tökülmüşdür çaya. Və çayda da daş var. Bir qismində deyil, daşa ilişmişdir. Bu məsələni oxusanız bilərsiniz. Deməli, bir qismi də otların üzərinə tökülmüşdür.
Heç birini bilmirik ki, hərəsinin üzərində nə qədər tökülübdür və hər birini başqa bir hərflə qeyd edəsək. Tutaq ki, skamya tökülən otların sayını, yarpaqların sayını x götürsək, çaya tökülənlərin sayını y götürsək və otların üzərinə tökülən isə z götürsək. Ümumi məsələni oxuyandan sonra bu nəticəyə gəlmək olur ki, həm də özü vermiş olur. Ağazdan tökülən daha 6 dənə yarpa otların üzərinə tökülmüşdür. Yəni otların üzərinə tökülənləri 6 da əlavə edirəm. Və bir də məsələnin ümumi şərtini oxuyanda aydın olur ki, otların üzərinə tökülən 3 rəng yarpaq var imiş. O, yaşıl, qırmızı və sarı rəngdə imiş. Qırmızılar yaşıllardan deyirdi çoxdur. Sarılar da qırmızılardan çoxdur. Bir də məsələnin şərtində verir ki, sarıların sayı, qırmızıların sayı tək rəqəmdir. Bir də ən axırda bizdən soruşur ki, ağızda ən az neçə yarpaq var. Biz bir şeyin ən azını tapmaqdan ötəri, gəlir onlara az rəqəmləri verək, minimum rəqəmləri verək. Yəni minimumda yaşıl yarpağı bir götürsək, qırmızı da tək olduğuna görə, birdən sonra gələn tək rəqəm 3 olduğuna görə ən az, 3-dən də böyük ən kiçik rəqəm, belə deyək də 4 olduğuna görə, burada 7-8 dənə belə yarpaq var. Epilusda 6 dənə yarpaq sonradan töküldüyünə görə otların üzərində tökülən ümumi yarpaqların sayı olar 14. Məsələnin şərtində deyir ki, skamya tökülən yarpaqların 60%-ni külək sovurur, 30%-ni, yəni yarısını çaydakı daşlara ilişdirir, digər yarısını isə otların üzərinə gətirmiş olur. Yəni, bura gəlir o, option bunu x götürmüşük, bunun 40%-i özünə qalır, 0,4x. Yerdə qalan o 0,6 ki var, o 0,6x-in yarısını, yəni 30%-ini gətirir bu çaydakı daşların üzərinə tökür. 0,3x-ini. Digər 0,3x-ini isə otların üzərinə deyə gətirib tökmüşdür. Bir də deyirdi ki, çaydakı saya tökülən yarpaqların 3-də 1 hissəsi otların, 3-də 1 hissəsi daşlara yapışmışdır. 3-də yerdə qalan 3-də 2 hissəsi isə suya axıb getmişdir. Onu da qeyd edirəm. 3-də 1 hissəsi bu daşlara ilişib qalmışdır. Yerdə qalan 3-də 2 hissəsi isə suya axıb getmişdir. Və burada bir şərti qeyd edib ki, çaydakı daşlara ilişmiş yarpaqların, yəni o 3-də 1 y ki var, kənardan qeyd edirəm. Həmin o 3-də 1 y-in 4-də 1-i, yəni 12-də 1 y. Həmin bu 12-də 1 y üstə gəl. Gəlib ora 0,3x qədər də yarpaq yapışıb, 0,3x. İ plüsdə 3-də 2-si qədər də suya axıb getmişdə axı. İ plüsdə 3-də 2y. Burada y yadından çıxartmışam, 3-də 2y. Bunu niyə qeyd edirəm burada? Hal-hazırki vəziyyətdə bizə lazımdır, amma digər məsələnin şərtində bizə lazımdır. Bax, deyə bu qədəmi ümumilikdə suya axıb gedib. Bizə də məsələlərin birində bunu soracaq ki, ən az nə qədəm suya axıb gedibdir. Yaxşı, qayıdırıq məsələnin əvvəlinə. Deməli, burada 3-də 1 y vurulsun 4-də 1, 12-də 1 eləyir. Biz burada y-ə minimum 12 verməliyik ki, buradan tam ədədlər çıxsın, tam rəqəm çıxsın. Yəni, yarpaq yarım deyilən bir şey olmur məsələnin şərtinə görə. Burada y-in ala biləcəyi minimum qiymət 12-dir. Deməli, çaya dökülənləri 12 qəbul edirik. Yəni, y-ə 12 verməliyik ki, buradan biz tam bir şey çıxardıq, tam ədəd çıxardıq. X-ə isə minimum rəqəm olaraq 10 verməliyik ki, bu 0,3x-dən də yuvarlaq bir ədəd çıxsın və bu 0,4x-dən də bir yuvarlaq rəqəm çıxsın. Ona görə də skamya dökülənləri də 10 götürürük ki, yəni onlardan tam ədəd ala bilək.
Deməli 10 dənəsi skamyaya tökülübdür, 12 dənəsi çaya tökülübdür. Yəni 0-dan tam adad almaq üçün 14 dənəsi də yaşıl yarpaqları falan hesabladıq, otların üzərinə tökülüb. Yəni cəmi ağacdan minimum nə qədər sayda yarpaq tökülüb? Həmin bu 10-u, 12-ni, 14-ü toplayaram, eləyər 36. Yəni 93-cü sualda doğru cavabımız D variantı olmuş olar. Bir də digər suala baxsaq. ...94. sual. Aşağıdakılardan de hansıları müəyyən etmək mümkündür? Bu tip misallarda maksimumu təyin eləmək çətin olar. Çünki sonsuza qədər rəqəm versən, bunu maksimuma doğru çıxarda bilərik. Ona görə də məsələnin şərtində sizə maksimum say deyirsə də, həmin nəticəni çıxarda bilmərik biz oradan. Yəni, üçüncü təşrif doğru olmayacaq. Çaydaşlarına ilişib qalan yarpaqların sayını, çaydaşlarına ilişib qalan yarpaqların sayını haradasa da təyin etmək olar. Amma gərək biz ədədi daha böyük verək. 12 də verə bilərik, 24 də verə bilərik, 36 da verə bilərik. Yəni, sonsuza qədər bunu uzada bilərik. Sanki bu da bir növ elə bil ki, maksimumunu sorcu. Bizə desəkdir, çaya ilişib qalan yarpaqların minimum sayını tapmaq olar, bəli, biz tapa bilərdik. Yəni, 12-nin 3-də 1-i eləyərdi 4. Hətta sonrakını belə soruşsaydı, 0,3x-dən də ora 3 dənə pay vermiş olardıq, 7 dənə ilişmiş qalmış olardı. Yəni, minimum sözü desəkdir burada, bunu təyin eləyə bilərdik. Ona görə də 1-i də təyin eləyə bilmirik. Nə 1-i, nə 3-ü təyin eləyə bilmirik, amma otların üstündə qalan yaşıl ağac yarpaqlarının minimum sayını, bəli, biz onu təyin elədik ki, o birdir. Deməli, burada təşrif olunan fikirlərdən yalnız ikini biz təyin edə bilərik, o da S variantı. 95-ci suala da baxaq. Bu hissəni silək, əlavələr elədik. Deyir ki, yarpaqlardan ən az neçəsini su aparıb. Bəlkə bu çərçivənin içərisində qeyd eləmişdim, ha. Ki, su aparanlar nə qədər miydi? 12-də 3-də 1-in 12-də 1-i qədər daşlara ilişmişdi. O axır gedir. Bir də skamyadan gələn ki var idi, 60%-in yarısı qədər, 30%-ı 0,3x qədər də bunlara yapışırdı, suya axırdı. Bir də məsələnin əvvəlində şərtində özü deyirdi ki, 3-də 2-sini su aparmışdı bu Y-də. Bir də 3-də 2-sini üstünə əlavə eləsək. Bu rəqəmləri də tabi biz bilirik də. Y-imiz 12 olduğuna görə 12-nin 12-də 1-i 1 eləyir. X-imizi də bilirdik. 10-dur. 0,3-ü 10-a vuranda 3 dənə də burada. Daha sonra Y-i bilirik ki 12-dir. 3-də 2-ni də 12-ya vuranda 8 dənə də burada olur. Yəni cəmi bir yerdə suya axıb gedənlər 12 dənə yarpaq olmuş olur. O da doğru cavab B variantı. Baxın, bu da yarpaq məsələsi. Nisbətən, yəni çox da çətin deyil, çox da asan deyil, vaxt aparası test tapşırığı idi. Gərək riyazi anlayış olardı bu tip testlərdə. Gəlirik 96-cı suala, cədvəllərlə bağlı test tapşırığıdır. Deməli, umumi nəticələri çıxardıb kənara yazsaq. Ən birincisi bunu görürük ki, M-i M-a vurub M alıb. M-i N-ə də vurub N alıbdır. M-i Y-ə də vurub Y alıbsa da, buradan bu nəticəyə gəlirik ki, M-imiz 1 imiş. Daha sonraki nəticələri də çıxardıb yazsaq və bizə köməkçi kimi F-dən K-nı çıxanda 48 edir, Y-dən N-i çıxanda 4 edir. Yeşində da bu üç dənə hərfin bir-birinə hasilini soruşur. Yazsaq ki, N vurulsun N-imiz edir K. Baxın bu nəticə. Daha sonra Y vurulsun N L və Y vurulsun yeni də veribdir F. Yəni, cədvəlin içərisindəki nəticələri çıxartdım, yazdım. Bundan sonra, deməli, N-in yerinə rəqəm təxmin edəyərik. Deməli, nə edir? N-in yerinə minimum olaraq 2-dən başlayıb rəqəm verə bilərik.
2, 2 versə yəcər, enə. Hamız onda neçə eləyər? 4 eləyər. Bura enə 2 versən, bax burada yerinə qoysaq. Enə 2 versək, onda yemiz neçə olar? 6 olar. Yemiz 6 olarsa 6-nı 2-yə vuraraq. Bura 12, həm də yeni yeyə vursaq, 6-nı 6-ya vursaq 36 eləyər. Bu bizim şərtimizi ödəməz. Yəni, bir baş rəqəm vermədim ki, deyərsiniz ki, N-i niyə 2 vermədim və ya 1 vermədim. 1 olmaz, çünki M alıb həmin qiyməti. Bax, F-in yerinə 36-nı yazsaq, K-nın yerinə 4-ü yazsaq, ax 36-dan 4 çıxsaq, 48 eləmir, deməli, yeni yerinə, N-i yerinə biz 2 yaza bilmərik. Çünki bizə verilən şərtlər ödəmir. Bunlar da sizə budur. Deməli, yeni enə vurmuşduq, almışdıq el. Yeni yeyə vurmuşduq, f almışdıq. İndi enin yerinə 4 yazar. Bu qiymətdə ödəyəcək. 4-ü 4-ə vursaq, qamız eləyər 16. Onda enin yerinə 4 yazsaq. Nədən 4 çıxsaq, 4 eləyər, bu da 8 olar yeyimiz. Y-mizi yerinə 8 yazsaq, onda elimiz 32 eləyər və yeni də 8-i 8-ə vursaq, F-ə də qalar 64. Həqiqətən 64-dən gətir qiymətini yazsaq, 16 çıxsa 48 eləyər. Deməli, N burada 4 alırmış, bu qiyməti təyin eləyəndən sonra digərləri ortalığa çıxır. Y-ə verdik 8, N-ə verdik 4, M-i də tapmışdıq 1-dir. Bunun da nəticəsi 32 eləyər. Bu da açıq test tapışıqlara aid idi. Keçsə alaq 97-ci suala. 97-ci sual sudoku ilə bağlı test tapışırıqdır. Deyib boş xanalara 1, 2, 3, 4 və 5 rəqəmlərini elə yerləşdirin ki, hər sətirdə, hər sütündə tünd xətlərlə yudutlanmış 5 xanalı bir bloklu yalnız bir dəfə istifadə olunsun. Asıq gələk beynin cəmini tapın. Yaxşı. Baxın, bax, burada 2 var. Burada da bir də bloklar var. Bilməm, anlayışı olanlar yəqin ki, bilər. Yəni, bu bloklarda, qrup ailələrdə, hər rəqəmdən də bir dənə olmalıdır. Birdən 5-ədən, kimi olan rəqəmlərdən bir dənə olmalıdır. Bunlar həm də sütun sətin üzrə birdən 5-ə kimi rəqəmlərdən hər əsindən bir dənə olmalıdır. Elə eləməliyik ki, onlar eyni rəqəm gəlib eyni sətirdə və sütunda kəsişməsinlər. Burada qrup ailənin içərisində yazılacaq rəqəmlərdən biri, yəni bura, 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 bura və bura yazılacaq rəqəmlərdən biri 2 olmalıdır. Amma o 2 bura, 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 bura yazıla bilməz. Çünki bu sətir üzrə bir dənə 2 var. Deməli, 2-nin yeri bura olur. İpucu kimi buradan başlamaq olar. Daha sonra nəyi təyin edə bilərik? 2-ni bura yazdıqsa da, baxın bu sütunə baxaq. 2 var, 3 var, 5 var. Qalır 1-lə 4 bura. 4-ü bura yazanmarıq, onda 1-i bura yazarıq. Onda 4-də qalar bura. Sonradan keçid alarıq bu qismi. İndi bu qrup ailənin içərisində 2-ni bura yaza bilmərəm. O 2-ni bura da yaza bilmərəm. Çünki bu üzrə 2 var. Və bu üzrə də 2 var. Onda 2-nin yeri buraymış. İndi bura 1 yazdıq, bura 2 yazdıq, bura da 4 yazdıq. Qalır ora 3-lə 5. Onu da başqa bir yerdən kömək alıb, dəstək alıb, həll edə bilərik. Bunları silək. Yaxşı, daha sonra nəyi təyin edə bilərik? Bu qrup ailənin içərisində, deməli, 3-ü bura yaza bilmərəm, 4-ü bura yazmaq olmaz. Bir rəqəmini yerinə baxsaq, 1 burada, 1-i bura yaza bilmərəm. Biri burada yaza bilərik, biri burada yaza bilərik. Yaxşı, bu qisimdə 5-i bura yaza bilmərəm. 2-ni bura yazarıq, 3-də 10-da bura qalar. 2 burada olsa, bura qalar 5-lə 3. Haradasa da diqqətlə burada nəsə yayınıb, 5-di, bu da 4-di. Yaxşı, deməli, biz 2-ni hara yaza bilərik burada? Bura yaza bilmərik. Bu qrup ailənin içərisini düzəltmək istəyirəmsə, baxın buranı.
Diqqətlə yəni. Çini bura yazanlara, çini bura yazanlara, onda çinin yeri buraymış. Yaxşı, ikinin yeri buraymışsa da A'nın yerine demedi, onsuz da 2 düşməz. İkini bura yazdıq, 3 ilə 5 qalır. Bura ikini yazdıq. Yaxşı, 1'i bura yaza bilmərəm. Çünki yuxarıdan baxanda 1 var. Onda 1'in yeri buraymış. 1 burada, 2 burada, 4, 5. Onda bu qismə 3 qalır. Bu qrup paylarının içərisini düzəltdik. İndi biz həmin o 3'ü bura yaza bilmərik. Deməli, 3'ün yeri buraymış. Onda bura düşür 5. İndi bu qrup ailənin içərisində bir də qayıtsaq, baxın bu qismə bir yazan var. Burada bir yazan var. Bunda bir dənə boş qana qalır ki, o da A'nın yerine bir yazar. Deməli, A'mızı təyin elədi ki, yerine bir gələcək, B'mizi də təyin elədi ki, 3 gələcək. Geçin bu kişinin cəmi də 4 eləyər. 97-ci sualda. Burada bəzi şeylər diqqətlə yanır, diqqətli olmaq lazımdır sudokuda. Yoxsa cavaba gec getmiş olarım. 98-ci suala baxaq. Sual tərəzilərlə bağlı test tapşırığıdır. Maraqlı suallardan biriydi. Bizə 2 dənə nümunə vermişdi və deyir ki, bu nümunələrə uyğun olaraq seçin görək aşağıdakılardan neçə dənəsi doğru verilmişdir. Bunu biraz da kiçik eləsək ki, tam rahat görək. 5-ci variantdır. Deməli, 1-dən 9-a kimi deyir rəqəmlərdən istifadə olunmalıdır və elementlərdən biri, məsələn, və ya ikisi bu tərəzilərin içində iştirak eləmir edə bilər. Çünki biz variantda ulduz görürük, amma bizə verilən nümunələrin içərisində ulduz yoxdur. Deməli, ən çox elementi deyirdik ki, bu 1-dən 9-anı da buradan yazım. 1-dən 9-a kimi rəqəmlər istifadə eləcəsi üzərindən xətt çəkək ki, bizə sonra lazım olacaq. 6-dır, 7, 8 və 9. Ən çox iştirak eləmiş elementlərə bir rəqəm verirdik, 1 kilo verirdik. Bunlara 1 kilo versək, çalışacaq ki, kvadrata da daha kiçik rəqəm verək, 2 versək. Onda bunları cəmləsək, 5, 8 eləyir, 8 kilodan ağır da 9 kilo olur. Deməli, 8 ədədən 9-dan istifadə elədik. Dairələrə də 1 dedik və 2 8-dən də istifadə elədik. Kesin olaraq bu tərəfə. Ağır tərəfə maksimum rəqəmləri verməyə çalışırıq. Məsələn, kvadratlar çoxdur deyilən onlara 8 verək. Çünki 9-dan istifadə eləmişik. Onda dairədə 7 rəqəm düşər. Bu 7-ni buradan silərik, 8-i də buradan silərik. Onda sol tərəf yuxarıya çalışdığımız qədər yerdə qalan kiçik rəqəmləri verməyə çalışacağıq. Üçbucaqlara məsələn 3 verərəm. Çoxluq təşkil edənlərə daha kiçik rəqəmləri verək. Onda 2 dənə yerdə üçbucaq qalır. Sonra gələn kiçik rəqəmlərimiz 4-lər olar. Onda buradakı kvadrata da 5 qalmış olar. Ki bu tərəfi cəmləsək 16-23 kiloqram eləyir. Sonra da yoxlamaq lazımdır. Bunların da hamısını toplasaq 10, 19, 22 kilogram həqiqətən də ödəyir. Ki, sağ tərəf, sol tərəfdən 8 cəhətindən ağırdır. Eyni şərt burada da ödəyirdi. Bura 8 kilo ödəyirdi, o bir tərəf isə 9 kilo. Yaxşı, bunları nəzərə alaraq istifadə elədiklərimizi də üstündən xətt çəkək 4 kilodan istifadə elədik, 5 kilodan istifadə elədik, 3 kilodan da istifadə elədik. Yerdə qaldı bizim bir dənə istifadə eləmədiyimiz 8, o da 6-dır. Yəqin ki, o da ulduzun payı olar. Ki, başqa işarəmizdə daha yoxdur. Ulduza da deməli 6 kiloqram qalır. İndi bir-bir variantları yoxlayaq. Məsələn, birinci variantda rəqəmlərimizi yerinə yazsaq. Bu 4, bu 5. Bura elədi 9 kilo. Bu 3 dənə döş buzağı toplasaq, hərəsi 3 kilo idi, bu da 9 kilo. Deməli, bu ödəyir. Deməli, bir bizə lazımdır. Birinci şərt ödədir. Keçirik ikinci tərəziyə. İkinci tərəzinin qollarına da çeşitlərimizi versək, bura 1. Kvadrata versək 2. Dairələrə versək qarada. Hərəsi 9. Bura eləyir 21. Sağ tərəfdə hesablasaq, ulduz 6 idi, kvadratımız 8 idi, dairəmiz isə 7 idi. Bu da eləyir 21. Deməli, bizim ikinci şərtimizdə ödəyir.
Keçirik üçüncü tərəziyə, ulduzumuz 6'dır. Dairəmiz, boz dairəmiz 1 idi, ağ dairəmiz 7 idi, bucağımız isə 3 idi. Bunları cəmləsək 17 kilo edir. Sağ tərəfdə rəqəmləri yerinə qoysaq, kvadratımız 9, bucağımız 4, qara kvadratımız 2, ağ kvadratımız isə 5 idi. Bunları da cəmləsək, eləyər 20 kilogram. Amma bizə deyir ki, tərəzi tarazlıqdadır. Xeyr, tərəzi tarazlıqda deyil. Deməli, üçüncü şərt ödəmədi. Gəlirik dördüncü tərəziyə. Bunun da qollarında çəkiləri nəzərə alsaq, 4 buradır, kvadratlara 5 vermişdik. 19 kilogram sol tərəf eləyir. Sağ tərəfi hesablasaq, 6 bu, 6 bu, 1 də bu. Burada 13 kilo eləyir. Deməli, bu da tarazlığı düzgün göstərməyib, dördüncü şərti də səhv verirdi. Gəlirik beşinci şərtə, boz dairəmiz 1 idi, qara dairəmiz 9 idi, ağ kvadratımız 5 idi. Buradan da ağ dairəmiz 7 idi, ulduzumuz 6 idi, kvadratımız isə 2 idi. Bunları toplasaq 15 kilogram. Sol tərəfi də toplasaq, bu da 15 kilogram. Deməli, 5-ci şərtdə ödəyir. Bizdə məsələnin şərtində soruşurdu ki, hansı tərəzilər ödəmir? Cavab 3 və 4 tərəziləri bizə verilənlərə görə şərti ödəmir. Tarazı olmur. Keçid alaq 99-cu suala. 99-cu sual da bu da sudokunun bir növüdür. Elə sudoku kimidir. Nisbətən yorucu misaldır və 99-cu suala ulduz verilmişdir. Çünki verilən şərtlə səhv etmirəmsə cavab kartı uyğun gəlmirdi. Burada da bir neçə əlamətlərə görə əslində bunların tapılmağı nisbətən çətindir. Bir neçə əlamətlərə görə təyin eləmək olar hardasa da rəqəmləri. Məsələn, bax, baxırıq bu qismə. Buradakı kvadratın içərisində yazacaq rəqəm ki var, o yuxarıdan da kiçikdir, sol tərəfdən də kiçikdir, sağdan da və aşağıdan da. Yəni, təxmin eləmək olar ki, bura bir rəqəmini vermək olar. Daha sonra köməkçi variant kimi ala bilərik və bu aşağı qismi. Yəni, bura yazacaq rəqəm, ki nəsə yazacaq bu yeni yerinə. O, buradakı yuxarıdakı kvadratdan da böyükdür. O, buradakından da, buradakından da. Yəni, bu sütunun ən böyük rəqəmi budur. Həmçinin bu soldakı və sağdakından da böyükdür. Onda biz ehtimal edə bilər ki, elə bura 5 düşdür. Daha sonra köməkçi kimi baxa bilərik. Buradan. Baxın, bu kvadrat da yuxarıdakından böyükdür. Buradakı ədəddən də böyükdür. Buradakı ədəddən də böyükdür. Soldan və sağdan. Onda çox böyük ehtimal ki, bura yazacaq. Rəqəm elə 5 imiş. Daha sonra köməkçi variant kimi baxmaq olaraq baxa bilərik. Məsələn, bu qismi. Bura yazacaq rəqəm və ya bu bir tərəfdən də baxa bilərdik. Elə bu ikisindən əlaqəm nə olar? Bura yazacaq rəqəm aşağıdan böyükdür, soldan sağdan böyükdür, həmçinin bu ədəddən də böyükdür. Yəni, bura təxmini 5 yazmaq olar ki, burada hər tərəfdən kiçik olduğuna görə 1 verə bilərik. Yaxşı, 1-dən böyük deyinəsə var, 5-də həmin ədəddən böyükdür. Növbəti dəstəyi ala bilərik. Növbəti dəstəyi buradan ala bilərik. Bu da hər tərəfdən böyük olduğuna görə burada 5 yaza bilərik. Yaxşı, 5-dən kiçik nə var? Ondan da böyük, 1-dən də böyük nəsə var? Bunu da bura yaza bilərik. Yaxşı, gəlirik hara? 1-dən böyük nəsə var? Ondan da böyük A ədədir. Yaxşı, 1-dən böyük 2 yazarıq. 2, bu 2-nin solu da sağı da kiçikdir 2 tərəfdən. Onda 1, 2, 2-dən də böyük. Bura 3 yazarıq ki, üstdən böyük 5 var. 5 də böyükdür. Bura yazacaq rəqəmlə. O da böyükdür, buradakından. Yaxşı, bura 3 yazdıq.
Gəlirik bu bir tərəfə. Birdən böyük 2 də ola bilər, 3 də ola bilər. Bu sətirə yazılacaq rəqəm. Birdən böyük nəsə var, ondan da böyük nəsə var. Bu sıralamada 1 buradır, 5 buradır. Köməkçi kimi harman baxa bilərik. Məsələn, bu qismi 3 yazsaq. 3 böyük, 3-dən də böyük nə var? 4 var. Burada 1, 4, 5. Bu bir tərəfdən də 1 var, 2 var, 3 var, 4 var. Yaxşı, gələrik bura. Deməli, bura yazılacaq rəqəm ancaq 2 ola bilər. Yəni, bura biz 4 yaza bilmərik. Bura əgər 4 yazsaq, onda bu birisi baş tərəf uyğun gəlməyəcək. Bu tərəf heç uyğun gəlməyəcək. 5-dən kiçik. Bura 2 yazsa, 1-dən də böyük, ya 3 ya da 4 yaza bilərik. 4 də böyükdür. Bax, bura 4 yaza bilmərik. Bura 4 yazsaq, gərək bura 5 yazaq. Həmin sətir üzrə də 5 yazmışıq. Deməli, buranın ala biləcəyi rəqəm 3-dür. 3 də böyükdür. Yəqin ki, burada 2 yazarıq. Çünki sətirdə bütün rəqəmlərdən var, 2-dən başqa. Yaxşı, 2 də yalnız nədən böyükdür? 1-dən böyükdür. Burada 1 yazdıq, 5 yazdıq, 2 yazdıq. Bu 2 dənə yerə 1-nə 3 qalır, 1-nə 4. Onda bura 4 yazsaq, onda burada qalmış olur 3. 3 də böyükdür. Nədən? Yalnız bura 1 və ya 2 yaza bilərik. Bu qalsın hələ ki burada. Onda bu sətrin burasına 4 yazaraq. 4-dür, 5-dür, 3-dür. Bu qismdən gəlsək, 1-dən böyük nəsə var? O da nədənsə böyükdür. Məsələn, bura 2 yazsaq, onda məcbur gələk bura 1 yazaq. O 1-i də bura yazsaq, uyğun gəlməyəcək. O 1-in yeri baxın buradır. 2, 1, 5, 1, 3, 5, bura qalır 2 ilə 4. O 4-ü bura yazaram ki, 4 həm də buradakı 2-dən böyük olmuş olsun. Yəni, biraz vaxt aparası şeydir, adam çətinlik çəkə bilər, rəqəmləri təxmin eləməkdə, yəni vaxt aparası testdir. Sizə bir dənə də tövsiyəm, heç vaxt qəbul imtihanında belə sudokulardan başlamayın. Digər testləri eləyib, axırda vaxtınız biraz çox qalarsa da bu sudokuları eləyə bilərsiniz. Çünki biraz baş yorucu testlərdir bunlar. İndi bunları yazandan sonra bizdən soruşur ki, xanalarda verilmiş A, B, C, D və Y hərfləri həmin hərflərin yerinə yazılmalı ədədlərin artması sırası ilə düzün. Yəni, yazıram bura A, B, C, D, Y. Və aldıqları rəqəmləri də qeyd eləsəm, A-nın yerinə 3 aldıq, B-nin yerinə 4 aldıq, C-nin yerinə 2 aldıq. D-nin yerinə 1 aldıq, Y-nin yerinə isə 5 almış olduq. Bundan sonra bizdən soruşur ki, bunu artma sırası ilə düzün. Artma sırası ilə düzsək, olur belə. 4, 3, 1, 2, 5. Deməli, keçid alaq digər testimizə. Ümid edirəm, burada səhv eləmədim. 4, 3, 1, 2, 5. Yəni, bu arızılıqla deyil, artma sırası ilə yazın. Yəni, A birinci idi, B ikinci həddimiz idi. Bunu rumra gəminə yazın. Bu birinci idi. Bu iki idi. Bu üç idi. Bu dörd. Bu isə beş idi. Artma arızalığından yazın deyəndə, deməli, birinci gəlir bu D. Yəni, sıra nömrəsi 4-dür. Bunlar çəki deyil, sıra nömrələrdir. Sonra çək olaraq C 2 kiloqramla, yəni 3-cü sıradır, 3 gəlir. Daha sonra 3 kiloqramla A 1-ci sırada durur deyilən 1-i götürürəm. Daha sonra isə 4 kiloqram çəkinlə B 2-ci yerdə durur deyilən 2-ni götürürəm. Daha sonra isə 5-ci sıra nömrəsi 5 olan 7, 8 cəhətdən ən böyük odur, onu götürürəm. Yəni, bunlar sıra nömrəsinə görədir, həmin o rum rəqəmlərini.
Yaxşı, keçid alaq 100-cü suala, sonuncu sualımız. Bu da şəkil analizləri bölməsinə aiddir. Biraz daha kiçik eləyək ki, əlaqələri görə bilək. Baxın, bu tip testlərdə elə narahat deyil, sadəcə olaraq elementləri qeyd etmək lazımdır. Baxın, bu M3 xoddudur, çünki 3 dənə xətt çıxdığına görə. A'mızdan 2 xətt çıxdığına görə 2 xoddur. C'mizden 3 xətt çıxdığına görə 3 xoddur. R'imiz 4 xoddudur. Y'imiz 2 xoddudur. U'muz 2 xoddudur. Y'imiz 3 xoddudur. D'imiz 4 xoddudur. 4 xətt çıxdığına görə deyirəm. C'imiz 2'dir. B'imiz 2'dir. Buradan Y'ni də qeyd eləsək. Bu da 3 xoddudur. S'imiz 4 xoddudur. Bu T'imiz 4 xoddudur. Hamısını qeyd edəndən sonra həmin şeyləri burada da qeyd edirəm. X'imiz 2 xoddudur. Bura 3 xoddudur. Bura 2 xoddudur. Bu hissəmizdə 4 xoddudur. Bu qisim 2 xoddudur. Buradakı kvadratımız 4 xoddudur. 2, 100. Tam aydın olsun deyin. Bəlkə kimisə də bu mövzudan anlayışı yoxdur. Ona görə biraz izah uzun çəkə bilər. Bu 3 xoddudur. Bu da 4 xoddudur. Bu isə 4 xoddudur. Yaxşı, deməli bizdən x-dən y-ki sorusu. Biri 2 xoddudur, biri 3 xoddudur. Deməli bizə 2 xoddular və 3 xoddular lazımdır. Bax, bunların xodlarının xodunu da yazıram. Bu 2 xoddu A'dır. Deməli bunun xodlarının da xodu 3-ün 3-ədir. Digər 2 xoddunun da xodlarını qeyd eləsək, bunun deməli 3-ə və 2-yə xodu var. 2, 3. Daha sonra bu 2 xodunu da qeyd eləsək, bunun da 2-yə və 4-ə xodu var. Bu 2 xodunu da qeyd eləsək, bunun 3 xoduya və 4 xoduya xodu var. Yaxşı, bunların hamısını qeyd edəndən sonra. Gəlin, baxaq görə bu x-imiz hansına oxşuyur. 3 xodudur, 1 xodu da 4-dür. 3 xoduya və 4 xoduya xodu olan, bax, yeganə budur. Yəni, baxıb bir növ elə bil ki, bənzədir. Qalan hamısında 2, 3-dür, 2, 4-dür, 3, 3-dür. Demək, bu, onu təyin elək ki, x-in yerində olacaq. İndi y-ki təyin eləyək. Həm də buradan digərlərini də tapmaq olar. Məsələn, bu 2 xoddu var, 3-ün 3-ü olan. Həmin isə buradır. A-dır. Bu anında iki dənə yeri xodu var, düzdür mü? Biri bu M-dir, biri bu C-dir. Deməli, bax, bu A-dan gələn xəttin biri bura, biri isə bura gələcək. Yəni, Y-in yerinə ya M olacaq, ya da ki, C olacaq. Baxıram ki, variantların heç birində də mənə C vermiyor. Deməli, mütləq ki, Y-in yerinə nə düşəcək? M düşəcək. X-in yerinə U, Y-in yerinə isə M. Onda 1-ə uyğun gələcək. X-a uyğun qiymət C-dir. Y-a da uyğun qiymət M-dir, yəni D-dir. Yəni, istəsək bundan sonra digər xodları da tapa bilərdik. Məsələn, tapmaq istəsəkdir ki, bu M neçə xoddudur? Bunun bir 2 xodduya xodu var, bir 3 xodduya xodu var. Məsələn, bu C-nin bir 2 xodduya xodu var, bir 4 xodduya xodu var. Yəni, asanlıqla əldə edə bilərdik onu ki, buradakı Y-imizin bir 2 xodduya xodu var, bir də 3 xodduya xodu var. Həmin o 2 xodduya və 3 xodduya xodu olan həmin bu M hərfidir. Yəni, mütləq şəkildə bura M düşəcəkdir və bu 3 xodunun da yerinə C düşəcəkdir. Yəni, rahat şəkildə bir misal idi. Üzərindən xodların xodunu da yazsaydıq, asanlıqla əldə oluna bilərdik. Deməli, ümid edirəm ki, bu magistrin qəbul suallarını paylaşmaqda hər hansı bir tələbəyə və ya başqa orqanlara hazırlaşanlar üçün faydam oldu. Diqqətinizə görə təşəkkürlər. Yəni, bu sualları paylaşmağı unutmayın. Daha çox adamlar faydalansın deyə. Çox sağ olun. Digər qəbul suallarında görüşənədik.